Ölke arazisinde müşahede olunan anomal istiler hala avqust ayının 20-sinə qədər davam edəcək. Milli Hidrometeorologiya Xidmətinin direktoru Gülşad Məmmədovun sözlərinə görə maksimal temperatur Bakıda və Abşeron yarımadasında, eləcə də Aran rayonlarında və Naxçıvan Muxtar Respublikasında qeydə alınıb. Belə ki, ən çox temperatur Naxçıvanda 42 dərəcə olub. Gülşad Məmmədov qeyd edib ki, 2017-ci ildən bəri Azərbaycan ərazisində müşahidə olunan ən güclü isti günlərdir. Ekologiya və Təbii Sərvətlər Nazirliyi isti havalarda vətəndaşları son dərəcə ehtiyatlı olmağa, günün qızmar vaxtlarında açıq havaya çıxmamağa və daha çox sərinləşdirici istilərdən istifadə etməyi məsləhət görür. Biz isə istənilən hava şəraitində hər birinizə xoş ovqat arzu edirik.